Özü təqdim edeyim. Mən Şəhid Sübhan Abdurrahmanın anasıyam. Oğlum şəhid olub 44 günü müharibədə, Füzuli uğrunda şəhid olub. Ay da tanıdım ya bunu. Bax, bura mənim evim idi. Özümə balaca bir otaq dikmişdim. Başımı qarışdırmağa bir kasıb bir oğlan ev axtarırdım. Dedi ki, ana, sən oğlum bizim yolumuzda şəhid olub. Mən bu torpağı sənə pay verirəm. Sənin pulun mənə lazım deyil. Gəldim burada balaca bir yer düzəltdim özümə ki, başımı qarışdırım, oğlum yoxdur, indi başımı qarışdırım. Adil müəllimə getdim qəbuluna. Dedim ona ki, səni bir böyük qardaş bilib, yanıma gəlmişəm, xeyr dua ver. Adil mənə dedi ki, ana, sən oranı tiksön sökəcəm. Dedim, qardaş, niyə sökürsən? Dedi, tiksön sökəcəm. Dedim, mənim oğlum sənin torpağı alanda heç kimdən icazə almamışdı. Bələdiyyə dünənləri adamları göndərdi, gəldilər sökməyə, qoymadım. Bugün də polisləri tökdü bura, bələdiyyənin işçilərini tökdü bura, icranın nümayəndələrini tökdü, traktorla gəldilər, ermənilər üstümə gəldi, ay cəmat, ermənilər üstümə gəldi. Sökdülər, evimi uçurtdular, əlimi qolumu yaman günə qoyublar, bədənimdə sağlam yeri yoxdur, hamısını göğərdi bura. Sizə təzik kim göstərdi? Təzik görsətdilər mənə, sürütlədilər yerdə məni. 3000 pul istəyir adil şərəfsiz. 3000 versəm qoyacaq evimi tikməyə. Sabunçu rayonu icra hakimiyyəti. Harınlamış adil. Harınlamış adil. Bax indi skoru gəlib götürüb mənə skorunu özləri iynə vuracaqlar ki danışmayım. Skorunu göndəriblər ki mənə iynə vursunlar. Skorunu göndəriblər mənə. Sizə heç bir xəbərdarlıq etmədən söktülər buranı? Bəli, heç bir xəbərdarlıq olmadı. Gəldilər evimi söktülər. Evimi söktülər, baxın, skoru da gəlib. Baxın, görün, söktülər. Ananın evini söktülər. Ananın evini söktülər. Ala bunu da bir, oğlumun göğərçinləri. Hansı şəhidin anasısınız? Şəhid Sübhanın anasıyam. Oğlumun göğərçinləri idi, bax burada saxlayırdım. Balamın göğərçinləri, balamı neyim bundan alırdım? Balamın göğərçinləri idi. Oğlumun göğərçinləri dalasına tapşırmışdı, adil sənin evin dağılsın, dağılsın sənin evin. Səni gönüm ağlar günə qalasan, mənim kimi bala dərdi çəkəsən, oğul deyib fəryad eləyəsən, adil. Səni yaman günlərə qalasan, balamı göğərçinlərindən alırdı. Allah səni bəlo versin, evimi uçurdu, evimi uçurdu. İzləyicilərimiz gördüyünüz kimi görün nə günə saldılar, baxın görün nə günə saldılar, şəhid anasını nə günə saldılar. Ay prezident Arabağırsan, deyirsən şəhid anasının qayğısına qalın. Ay prezident Arabağırsan, Arabağırsan sən, ay mehriban Arabağırsan sən, budur sizin şəhid anilərinə qoyduğunuz qiymət, budur. Şəhid anasını gör nə günə saldılar, bax onda, ara bağırsız ay harınlamış məmurlar, kimlərə tapşırmışsan bu dövləti, bu dövləti kimlərə tapşırmışsınız, mənim evimi uçurdular, balamın göğərçinlərini dağıtdılar. Əziz kanal izləyicilərimiz, bildiyiniz kimi Sabunçu rayonu Ramanı qəsəbəsində sosial evlərin qarşısında şəhid anasının evi söküldü, təzyiq göstərərək. Hörmətli kanal 10 izləyiciləri, hal-hazırda gördüyünüz kimi Ramanı qəsəbəsində elə sosial evlər deyilən ərazidə şəhid ailələrinə verilən evlərin yanında şəhid anası ev tikmək istəyirdi. Və gördüyünüz kimi Sabunçu icra başçısı Adil Əliyev həmən vətəndaşın, şəhid anasının evini söktü və gördüyünüz mənzərə, hazırda yaşanan mənzərə budur. Yerim, sağlam yerim yok.
Qorxdular, rəis gördün, gəl danışma. Sabınçı rayonu rəisi danışma. Şəhid anasının bildirdiyinə görə oğlu şəhid olarkən göyərçilərlə anasına tapşırıb gedib və göyərçilərdən döyüşə gedərkən göyərçilərdən oğlunu iynə alırdı. Onlarla təsəlli tapırdı. O elə bildirib. Hamzı yaradı, yaman gündədi, yaradı hamzı. Hala zəhmət olmasa əlinizə bir dənə verdim. Yaradı qollarım. Yox, xəstəxana yox, elə bu xəstəxana yox. Qazilərimizin yanında olmuşam. Sən adın nədən? Mehriban. Hə, tanıdım. Mən həmcə onların yanında olmuşam. İndi gəlib mənim evimi cürdürlər. Evimi cürdürlər indi mən. Şəhidən ola bilmir. Bizi də mənim bibim düşəyib. Biz sən hansalardaydı. Burdan bu səstəsində, səstədə bütün şəhid analarını. Bir axt demişəm. Analar, şəhid anaları, bax bu haqsızlıq sizlərə də olacaq. Gəlin anaya dəstək olun. Bax bu haqsızlıqlar sizlərə də olacaq, ay qazilər. Anaya dəstək olun, ananın yanında olun. Gəlin, hamımız gəlin. Gəlin bura, gəlin görün ananın evini yerinə yezgən elədilər. Gəlin. Bir dəqiqə, hələ bəhsəni necədir? Onun kağızını verərsiniz, zəhmət olmasa. Mehriban kimdir, qardaş? Siz gəlin. Buralara ətrafı təmiz belə götürməsə. Buradan, əziz kanal izləyicilərimiz, gördüyünüz ki, Sabunçu rayonu Ramanı qəsəbəsində sosial evlərin qarşısında hal-hazırda evləri söktülər. Hətta şəhid anasının evi var idi burada. Şəhid anasının evi söküldü. Ana fəryad edir. Əziz kanal izləyiciləri, kanalımızı bəyənməyi unutmayın. Bəyənin, paylaşın, bu haqsızlıqları hər kəs görsün.